baş Böyük Qafqaz dağlarının baş Suayırıcı hissəsindən silsiləsindən bir hissədir. Bizim indi olduğumuz ərazi Göynohurlar adlanır. Burada nohurun biri var. Qarşıda Babadağ da görsənir. Baş su ayrıcam bu hissəyə də olan sular, yağıntı suları və digər sular, qar suları Quba ərazisindəki çaylar əsasən Qaraçay axır. Silsilənin digər üzündəki yağıntı suları isə İsmayıllı çaylarına axır. İsmayıldan keçən çaylara. Bu da digər ikinci nohur və ya göl. Ətrafında çadırımızı quracaq. Bu gecə burada qalıb. İnşallah səhər yeni bir istiqamətdə hərəkət edəcək. Bu da Qaradağdır. Dağın adı Qaradağ dağıdır. Bizim təxminən gün çıxanımızdır. Tam yox, təxminən. Yəni, geridə buraxdığımız dağlardır. Quba istiqamətindən gəldikdə geridə buraxdığımız dağlar və kəndlərdir. Artıq 3000 metr, biraz da 3000 metrdən yüksəkdəyik. Külək var, ancaq soyuq da özünü hiss etdirir. Gecə ola bilsin ki, biraz soyuq oldu. Mənzərə çox gözəl. Əsil çadır qurulması yerdir istirahat üçün. Ancaq buraya gəlib çıxmaq biraz müşkül məsələdir.